У меня все хорошо. И все будет хорошо? Все будет хорошо, да. Азербайджан ордусунун наалиятларына чөлге салмак o istəyi yani baş tutmadı, ola bilməz. Mən xüsusiyyətli qüvvələrin ehtiyatda olan zabiti Kapitan Rüstəmov İlkin İlhamoğlu. 2 noyabr 1990-cı ildə Şəmkir rayonunun Qaracəmli kəndində andın olmuşam. 2008-ci ildə 1-ci Qarabağ döyüşləri zamanı qəhrəmancasına şəhid olmuş Afiq Əsədov adına Şəmkir rayon Qaracəmli bir sayılı ikən tam orta məktəbin məzunuyum. Elə həmin ildə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə qəbul olunmuşam. 2012-ci ildə həmin məktəbi raket və artilleriya qoşunlarının yerüstü artilleriya tağımının komandiri ixtisası üzrə bitirmişəm. Xidmətimi ön xəttdən başlamışam. Xidmətim əsnasında bir sıra çətinliklər və peşə fəaliyyətimizə uyğun məhrumiyyətlər olmağına baxmayaraq öz işimə daimi sevgi ilə yanaşmışam. Xüsusi təyinatlı qüvvələrdən namizədlərin seçilməsi üçün bizim hərbi hissiyədə bir heyət gəlmişdi. Sizin müsahibiniz olmuş, ehtiyatda olan hal-hazırda vətən müharibəsi zamanı böyük qəhrəmanlıq göstərmiş qardaşlarımızdan biri də Gizir Zeynalov Füzuli mənim xüsusi təyinatlı qüvvələrə yazılmağımda, yəni seçilməyimdə, namizəd olaraq seçilməyimdə böyük əməyi olmuşdu. O elə ilk olaraq xüsusi təyinatlı qüvvələrə seçilən namizədlər şəxsiyyət düzülür. Yəni boy, xarici görünüşü ilk olaraq, ilkin təəssürat bunlar olur. Şəxsiyyətin seçiləndə, yəni Zeynalov Füzuli məni seçmişdi. Onca sonradan anketlərin, məlumatların toplanması, sənlə ünsiyyətin qurulması, yəni hər gələni hamı istəyər ki, xüsusi təyinatlı qüvvələrə getsin, kursda iştirak etsin. Yəni onlar sənlə ilkin söhbətləşmə aparırlar, sənin barəndə ilkin məlumat formalaşdırırlar da özlərində ki, bu şəxs ciddi bir şəxs demək, o qüvvələrdə olan kursların çətinliyə dözə biləcəkmi? Onlar ilkin olaraq insana peşəkardırlar. Onlar insana baxan kimi bilirlər. Bir neçə aydan sonra mənim adım gəldi və kursda iştirak etmək üçün xüsusi təyinatlı qüvvələrə ezam olundum. Kurs çox çətin, ağır keçdi. Buna baxmayaraq mənim qarşımda məqsəd var idi. Mən xüsusi təyinatlı adını qazanmaq niyyəti ilə hərbi hissəm mən gəlmişdim, ezam olunmuşdum. Kursun müəyyən mərhələsində olmuşdu ki, məsəl üçün, orada fiziki gərginliklə yanaşı psixoloji təsir də göstərilir. Yəni, elə bir anlar olmuşdu ki, yəni, özlüyündə fikirləşsən ki, kursu tərk edəcəm. Amma qarşındakı məqsədi, keçmiş o həvəsini və görürsən ki, az qalıb da bir neçə addımlığındasən, sən kursu bitirməlisən. Məqsəd yönlülük insanı kursu bitirməyə vadar edir. Və Allahın köməkliyindən mən kursu bitirməyə müvəffəq oldum. Kurs başlayanda biz bir neçə yüz nəfər idik, amma buna baxmayaraq, kursu bitirmək az sayda bir kontingentə qismət olmuşdu. Onlardan biri də mən idim. Onu da qeyd edim ki, kurs əsnasında bizim təlimatçı heyətdən vətən müharibəsi qəhrəmanı şəhid kapitan Abdullayev Rəşad Arifoğlu bizim təlimatçı heyətimiz olub. 2016-cı ilin aprel döyüşləri zamanı qəhrəmancasına şəhid olmuş Gizir Qarayev Dilsuz bizim təlimatçı olubdur. Ağır təlimlərdən keçmişik, ağır təlimlərin iştirakçısı olmuşuq. Komandanlıq tərəfindən fəaliyyətlərimə görə, döyüş və ictimai siyasi hazırlıqda əldə etdiyim nəticələrə görə 2015-ci ildə xüsusi təyinatlı qüvvələrə döyüş bayraqları verilikdə hərbi hissələrin birinə bayraqdar tağımının komandiri təyin edilmişəm. Elə həmin ildə Pakistan İslam Respublikasında təşkil olunmuş 66-cı dönəm xüsusi təyinatlı qüvvələr kursunda iştirak etmək üçün Pakistan İslam Respublikasının Serat şəhərinə ezam olunmuşam. Kursda bir çox ölkələrin nümayəndəsi var idi. Azərbaycanlılardan tək mən idim. Onu da qeyd edim ki,
həmin kursu Pakistanın keçmiş prezidenti Pərviz Müşərrəf də bitiribdi. Kurs çox ağır, çətin şəraitdə keçirilirdi. Ölkəmizi layiqincə təmsil etmişəm, lakin kursun müəyyən bir dövründə aldığım katatravma nəticəsində topuğumdan həyəkə ayağım sınmış və Pakistan İslam Respublikasının Peşavar Hərbi Hospitalında əməliyyat olunmuşam. Bir neçə həftə sonra vətənimizə döndüm. Xüsusənatlı Qüvvələr Komandanlığının mənə göstərdiyi etimad və qayğısı nəticəsində mən iş həcmi daha az olan bir vəzifəyə təyin olunmuşam, bölmə rəisinin köməkçisi vəzifəsinə təyin olunmuşam və xidmətimi həmin sahədə davam etdirmişəm. Vətən müharibəsi zamanı Xüsusənatlı Qüvvələrin hərbi hissələrinin birində bölmə rəisinin baş köməkçisi vəzifəsində xidmət edirdim və düşmənin törətdiyi təxribatlara cavab olaraq Azərbaycan ordusunun keçirdiyi əks hücum əməliyyatı nəticəsində mən əməliyyat zabiti olaraq döyüşlərə qatılmışam. Cəbhənin Füzuli, Cəbrail, Xocavənd və Şuşa istiqamətində döyüş əməliyyatlarının bilavasitə iştirakçısıyam. Baxmayaraq ki, bu katatravma haqqında komandanlıq məlumatlı idi, onlar mənim döyüş meydanına qatılmağıma etirazını bildirmişdi. Yəni, istəmirdilər ki, mən döyüşlərə qatılım, hərbi hissənin daim dislokasiya məntəqəsində qalmağım barədə məsləhət görmüşdülər. Lakin mən xahiş etdim, inatkarlıq göstərdim və döyüşlərdə iştirakımın təmin olunması barədə, yəni komandanlıqdan bu razılığın əldə olunmasına nail oldum. Döyüşlər çox ağır keçirdi Azərbaycan ordusu üçün, çünki biz onların uzun illərdir qurduğu istehkam manilərinin yarılması fəaliyyətini ilk günlərdə yerinə yetirirdik. Mən belə fikirləşirəm ki, düşmən fikirləşirdi ki, bu 2016-cı ilin aprel döyüşlərində olduğu kimi kiçik bir əməliyyatlar olacaqdı və bizim, necə deyərlər, o ilk hücumlarımızı elə cəbhənin ön xəttində boğmağa cəhd göstərirdi. Bütün gücünü səfərbər etmişdi. Lakin Azərbaycan ordusunun, ələ xüsus xüsusənatlı qüvvələrin peşəkarlığı və döyüş meydanında göstərdiyi sucayət bir daha onu nümayiş etdirdi ki, yəni düşmən hansı sayda şəxsi heyət, nə bilim, texnika cəlb etməzindən asılı olmayaraq bizim əzmkarlığımızı qıra bilməzdi. Biz inatlı idik ki, bu torpaqlar düşmən tapdağından azad olunmalıdır. Məqsəd bir dənə idi. Yəni, hamının səbir kəsası, belə deyək, dolmuşdu. Hamı qisas hissi ilə yaşayırdı. Çünki düşmən bizim xalqımıza 20-ci əsrin əvvəlindən başlayaraq öz havadarlarının dəstəyi ilə xalqımıza qarşı böyük bir cinayətlər törədiblər. 20-ci əsrin ən böyük faciələrindən biri Xocalı faciəsini xalqımızın başına gətiriblər. Yəni, bunlar hamısı bizim şəxsiyyətin gözünün önündə idi. Yəni, bu böyük bir qisas hissi idi. Düşmən qovulmalı idi torpaqlarımızdan. Və müharibədə ən böyük üstünlük ondan ibarətdir ki, yəni cəbhənin yarılması. Cəbhə yarıldısa da düşmən yəni məcburdur ki, geri çəkilsin, növbəti yüksəkliklərdə, növbəti bir ərazilərdə tərtiblənsin və bizə qarşı əks əməliyyatlar həyata keçirsin. Lakin xüsusənatlılar bunlara imkan vermirdi. Yəni, bizdə elə bir şey yox idi ki, gözlənilsin, nə bilim, ara verilsin. Yəni, onları qovurduq, ancaq qovurduq. Onlar vaxt edib, yəni, geridə tərtiblənməyə imkan tapa bilmirdilər. Beləliklə, biz onların illərdir yaratdığı o mif, hülyanı dağıtmış olduq ki, məğlub edilməz, yəni, onların dırnaq arası məğlub edilməz əsgərləri döyüş meydanında bütün dünya gördü ki, yəni, onlar hər bir şeyini, texnikasını, silah sursatını, yaralı yoldaşını, vəfat etmiş yoldaşını döyüş meydanında atıb qaçırdılar. Atxozim, atxozim! Komandira, bəçimu atxozim? Mənə görə ən ağır döyüşlər
cəbhənin Füzuli rayonu istiqamətində getmişdi. Düşmən orada çox böyük müqavimət göstərdi Azərbaycan ordusuna. Yaxın döyüşdən getmir söhbət. Onlar xüsusi təyinatlarla yaxın döyüş təmasından maksimum dərəcədə yəni qaçırdılar. Çünki ölümlə nəticələnəcəkdi. Yəni onların sağ çıxma ehtimalı sıfıra bərabər idi. Onlar bizim peşəkarlığımıza bələd idi. Cəbhənin Füzuli rayonu istiqamətində gedən döyüşlər zamanı açıq yüksəklik var idi. Həmin yüksəkliyin müdafiəsi zamanı qəfildən, yəni düşmən çox bu gündəlik həyatında hiləgər olduğu kimi, yəni bilirdi ki, nahar fasiləsi zamanı müəyyən boşluqlar olur. Yəni hamı ən azından yemək falan yəni bir istirahət edir, 5 dəqiqə, 10 dəqiqə bir istirahət olur. Onlar bizim o istirahətimizdən yararlanaraq artilleriya baskını həyata keçirdilər. Yəni gözlənilməz bir anda oldu. Düzünə tuşlama atəşləri ilə bizim olduğumuz mövqeyi başladılar. Artilleriya atəşinə məruz qoydular. Baxmayaraq ki, Füzuli rayonu yəni işğaldan artıq rayon olaraq azad olunmuşdu. Bizlərə yəni düşmən digər rayon ərazilərindən olan yəni o artilleriyasından istifadə edərək bütün cəbhə boyu yəni bizim bölmələrimizin cəmləşdiyi əraziləri artilleriya atəşinə məruz qoydular. Yəni sonra Xocavənd rayonunun Tux kəndi ərazisində bir maraqlı bir hadisə yaşandı. Çox təhlükəli bir vəziyyət yaşandı. Onlar düşmənin bir cüt, yəni qırıcı təyyarəsi onları biz təyin edə bilmədik. Hansı tip təyyarə idi də. Yəni amma beynəlxalq səviyyədə qadağan olunmuş silahlardan, yəni düşmən bütün çirkin niyyətlərə əl atırdı. Beynəlxalq səviyyədə qadağan olunmuş silahları tətbiq edərək onlar Xocavənd rayonunun Tux kəndi ərazisində bizim bölmənin hərəkət istiqamətində iki qırıcı təyyarə, yəni bizim olduğumuz mövqelərə kaset bombaları atmışdır. Kaset bombalarından istifadə edirdi. Yəni bu bir daha göstərir ki, düşmən nəyin bahasına olur olsun o torpaqları əldən vermək niyyətində deyildi. Onu da deyim ki, Azərbaycan ordusunun nailiyyətlərinə kölgə salmaq üçün düşmən müharibədən sonra və yaxud müharibə əsnasında kütləvi informasiya vasitəsilə təbliğat edirlər ki, Azərbaycana, yəni Azərbaycanın texniki üstünlüyü var bizim üzərimizdə, bayraqdarları nəzərdə tuturdular və yaxud digər müasir silahları nəzərdə tuturdular. Bu sözsüz Azərbaycan ordusu dünya tarixində, yəni ən yeni tarixdə ən yeni döyüş növünü nümayiş etdirmiş oldu. Müharibənin aparılma qaydasını, yeni silahların aparılma qaydasını nümayiş etdirmiş oldu. Amma mən sizə deyim ki, bu texniki vasitələr, pilotsuz uçuş aparatları bizim ordumuza yalnız əməliyyat üstünlüyü verə bilərdi müəyyən istiqamətlərdə. İndi hər birimiz dünyada baş verən prosesləri izləyirik, bilirik. Yəni ordu ən müasir silahla təmin oluna bilər. Yəni istənilən bir yolu, istənilən bir yüksəkliyi pilotsuz uçuş aparatlarından yəni şumlamaq olar, məhv etmək olar oradakı olan heyəti, amma əskər ayağı dəyməmiş, alınmamış, bayraq sancılmamış, ərazi alınmamış hesab olunur. Burada Azərbaycan əskərinin, Azərbaycan ordusunun misilsiz qəhrəmanlığı nümayiş olundu. Yəni sən gəlib bu hakim yüksəkliyi tutmasan, düşmən görəcək ki, oradakı əskərlər məhv oldu, yenidən arxadan olan qüvvələrini cəlb eləyib yenə həmin yüksəklikdə tərtiblənəcək və müqavimətini davam etdirəcəkdir. Yəni ki, sözüm ondadır ki, Azərbaycan ordusunun nailiyyətlərinə kölgə salmaq o istəyi yəni baş tutmadı, ola bilməz. Yəni hamıya bəllidir ki, peşəkar hərbi qulluqçular bilir ki,
yani əsgər ayağı dəyməmiş, bayraq sancılmamış ərazi alınmamış hesab olunur. Özel bir fikir söylemek istəyirəm ki, yüksək rütbəli komandirlərin yani döyüşən heyətdən müəyyən məsafədə geridə olması vacibdir. Çünkü onlar döyüş əməliyyatlarını idarə edən şəxslərdir. Lakin bizdə xüsusi təyinatlı qüvvələrdə bütün kateqoriyalardan olan komandirlər öz şəxsi heyətinin, öz döyüşçüsünlə çiyin-çiyinə, yan-yana, bilavasitə əməliyyat rayonunda döyüş əməliyyatları aparılan rayondur. Bu bizə bir xüsusi motivasiya verirdi. Yəni bu bizə xüsusi bir güc verirdi. Sözsüz ki, yani biz hər birimiz komandir yanımızda olsa da olmasa, arxadan bizi idarə etsə də öz tapşırıqlarımızı uyğun qaydada, tələblərə uyğun qaydada yerinə yetirirdik. Lakin yani bu fədakarlığı, komandirlərin qorxmazlığı, sucayəti yani bizə bir xüsusi bir ilham verirdi. İndi zabit olarak her birimizin zabitlerin döyüş xəritələri olur da, yani döyüş xəritəsində baxırdıq. Mən ümumiyyətlə hərb tarixini incələməyə, dünyada baş vermiş müharibələri incələməyə bir meyilli bir insanam. Ədəbiyyatdə və yaxud sənətli filmlərdə. Mən Qarabağda baş verən müharibə, bu vətən müharibəsinin demək olar ki, heç bir müharibə ilə müqayisə etmək olmaz. Buna yaxın müharibə Sovetlər Birliyinin apardığı, Əfqanistanda apardığı müharibə, 10 ildən artıq davam edən müharibəni haradasa misal seçmək olar. Lakin orada da bu analiz edəndə görürsən ki, müəyyən yüksəkliklər, müəyyən yol kəsişmələri alınırdı və uzun müddət həmin o ərazilərdə yəni müdafiə tipli tədbirlər həyata keçirilirdi. Lakin Azərbaycan ordusu yəni əlverişsiz o çətin keçilən ərazilərdə bizdə yəni bir gün belə ləngimək, burada gözləyək, düşmənə şərait yaradaq, yenidən tərtiblənsin, üzərimizə gəlsin və yaxud müdafiəsini gücləndirsin. Yorulmadan, gecə və gündüz istənilən hava şəraitində əsl xüsusi təyinatlı adına layiq döyüş əməliyyatları keçirdi və mən qürurluyam ki, o döyüş əməliyyatlarının bilavasitə iştirakçıyam və xüsusi təyinatlı qüvvələr tərkibində olaraq yəni iştirak etmişəm. Hal-hazırda hansı ki bizim xidmətdə olan xüsusi təyinatlı qüvvələrin hərbi qulluqçuları var. Onlar böyük qəhrəmanlıqlar göstəriblər. Sadəcə olaraq məxfiçiliklə bağlı onlar çıxıb müsahibə verə bilmirlər. Amma təxris olanlar, ehtiyatda olanlar nələr baş verdiyini bu efir vasitəsindən ictimaiyyətə çatdırırlar. Onlar haqqında nə deyə bilərsiniz? Hansı ki, böyük qəhrəmanlıqlar göstəriblər. Bizim görünməyən qəhrəmanlarımız var. Bu barədə biraz danışsaz. Sözsüz ki, sizin qeyd etdiyiniz kimi hal-hazırda məxfiçiliklə bağlı, hal-hazırda xidmətdə olduqları üçün bir çox şəxsiyyət və onların göstərdikləri sucayət bu rütbəsindən, vəzifəsindən asılı olmayaraq mən sizə deyim ki, bu ən kiçik rütbəli əskər rütbəsindən və daha böyük rütbəli şəxsiyyətimiz var. Onlar döyüş meydanında yəni elə bir fəaliyyətlər göstəriblər ki, elə bir misilsiz qəhrəmanlıqlar göstəriblər ki, yəni həqiqətən mən ümumiyyətlə hesab edirəm ki, döyüş əməliyyatlarında iştirak etmiş bu öndə cəbhənin yarılmasında öndə gedən bütün şəxsi heyət hamısı Azərbaycan milli qəhrəmanı adına layiq fəaliyyətlər göstəriblər. Yəni real təhlükə, ölüm təhlükəsi olaraq bunlar yəni heç bir şey varmadan öndə gedirdi. İndi yoldaşlarımızın şəxsən tanıdığım, şəxsən şahidi olduğum hadisələr olubdur. Yəni bu misli görünməyən o birinci, ikinci dünya müharibəsində belə bir söz var idi. Misilsiz qəhrəmanlıq. Yəni bunlar misilsiz qəhrəmanlıq göstərirlər. Elə bir fəaliyyətlər var ki, bir bölmənin elə bir şəxsiyyət var ki, elə insanlar var ki, bir bölmənin yəni pusku ölüm təhlükəsindən qurtarma yəni fəaliyyətini yerinə yetirir tək başına. Şərait, əməliyyat şəraiti
elə gətiribdi. Elə oldu ki, sizin xidmət dövrünüzdə daha isti münasibətinizin olduğu şəxs döyüşlər vaxtı onun şəhid olma xəbərini eşidəsiz? Bəli, başgezir vətən müharibəsi qəhrəmanı başgezir Cəbrayilov Süphan məsələn onunla daha ümumiyyətlə bütün şəxsi heyətlə bizdə xüsusiyyətlərdə hamının sıx münasibəti olur. Onunla özəl xüsusi bir münasibətim var idi. Onun şəhid olma xəbəri məni kədərləndirdi. Məni çox böyük bir zərb psixoloji təsir göstərdi. Xüsusi təyinatlı qüvvələrdə ailələrimiz bununla yanaşı psixoloji cəhətdən də tam hazırlıqlıdırlar. Yəni onlar bilir ki, bizim təlimlərimiz də ağır keçir. İstənilən bir təlimdən, istənilən bir tapşırıqdan geri dönməmə ehtimalımız da var. Yəni ailələrimiz o dərəcədə hazırlıqlı və qürurludurlar, belə deyək də. Yəni bizim işimizlə, peşəmizlə razılaşmış olurlar. Yəni necə deyim, onlar da bizlərdən yanaşı onlar da o xidmətin çətinliklərini yaşamış olurlar. Üstənatı qüvvələrdə xidmət insan üçün böyük bir şərəfdir. Mən onun şahidi oldum ki, cənab prezidentin də dəfələrlə jurnalistlərə, ictimaiyyət qarşısında və yaxud hərbi hissələrimizin ziyarəti zamanı qeyd etdiyi kimi, yəni onun sözlərindən belə bir qənaətə də gəlmək olar ki, xüsusiyyətli qüvvələr Azərbaycan ordusunun vuran qolu, döyünən ürəyidir. Sizinlə birlikdə olmaq mənim üçün böyük şərəfdir. Mən sizinlə fəxr edirəm. Bütün Azərbaycan xalqı sizinlə fəxr edir. Sizin kanalın izləyiciləri çox olduğu üçün, sizin kanal ölkə miqyasında böyük rəğbətlə qarşılandığı üçün bir məsələni çatdırmaq istəyirdim. Deməli, bu bir xahişdir hərbi qulluqçu olaraq və bir yoldaş olaraq tövsiyəmdir. Bütün ehtiyatda olan hərbi qulluqçular, fərq etməz rütbəsindən, vəzifəsindən asılı olmayaraq, hər birinizdən xahiş edirəm, uyğun qaydada hərbi geyim formasını daşınmasını təmin etmiş olsunlar. Yəni, biz hörmətlə yanaşmalıyıq bu hərbi libasa, çünki bu formada xidmət etmiş hərbi qulluqçularımız şəhid olublar, əlil olublar, sağlamlığını itirmiş olublar. Yəni, kənardan yaxşı görsənmir. Xahiş edirəm, hər kəs hərbi geyim formasını uyğun qaydada daşısın. Sonda, Mizavidan qardaş, sizə öz təşəkkürümü bildirirəm, sizə və komandanıza, gənclərə nümunəvi olaraq təbliğat, təşviqat işlərini aparırsınız. Gənclərimizin uyğun qaydada marifləndirilməsini, vətən müharibəsi iştirakçılarımızın tanıdılması istiqamətində, yəni yorulmaz fəaliyyətinizdə sizə müvəffəqiyyətlər arzulayıram. Xüsusiyyətli qüvvələrdə 10 ilə yaxın xidmətdə olmuşam. Xidmətim xüsusiyyətli qrupdun baş kəşfiyyatçısı vəzifəsindən qatatravmadan sonra qərargaha keçirilmişəm. Qərargahda bölmə rəisi vəzifəsinə qədər yüksəlmişəm. Əlbəttə ki, komandanlığın rəyi döyüş və ictimai siyasi hazırlıqda əldə etdiyim nəticələrin bəhrəsiydi. Bunlar hər biri. Döyüş meydanında fəaliyyətlərimə görə komandanlıq tərəfindən vətən uğrunda Cəbrayıl, Füzuli, Şuşanın azad olunmasına görə medalları ilə təltif edilmişəm. Allah bütün şəhidlərimizi rəhmət etsin. Onların ailələri qarşısında baş əyirəm. Yaralı qardaşlarımıza Allahdan şəfa diləyirəm. İnşallah vətənimiz Azərbaycanın ərazi bütövlüyü bir daha pozulmaz və milliyyətindən, dinindən, irqindən asılı olmayaraq Azərbaycan Respublikasının ərazi bütövlüyünə yarana biləcək. İstənilən bir təhlükəyə cavab verməyə, onlara qarşı mübarizə aparmağa daimi hazırıq.